Hacı ve Həbibə Hüseyin. Demek mən şəhid anasıyam. Bizim 17 dənə şəhidimizin bastırıldığı yerdən narazılığımız böyükdür. Maşın tanımır, taksi tanımır, özümüz zülümdən gedib çıxırıq, bilmirik haradır, nə bilim, sözümüzü işidən yoxdur. Yerə müraciət eləmişik, prezidentə də məktub yazmışıq, başqa qurumlara da, nə bilim, elə hər əlimizə gəl, baxsana yazmışıq. Veriblər ki, gözlüyün da. Amma orada işlər dedi. Hə. Sonra da ki, biz 17-18 adamıq, 2 nəfər çıxardırlar, 2 nəfəri ayrı yola yönləndirirlər, 15 nəfərin fikir tamam başqadır, başqa-başqa fikirlər deyirlər. Bilinmir ki, bu icraların fikri nədir, yuxarıların fikri nədir, heç kimin heç nədən də baş çıxıb heç bu işi niyə belirlirlər, niyə vururlar? Mən bildiyim qədərindən də özümün savadsız olmağıma baxmıyor. Bildiyim qədərindən də bizim cənab prezidentimizin bundan xəbəri yoxdur. Xəbəri olsa səsimizə səs verər. Mehriban xanımın da xəbəri olsa səsimizə səs verər. İlham müəllimin də xəbər olsa səsimizə səs verər. Bir qalmış da 17 ailəyə qalıb. Bilmir nə ağaçdır. Mən Tağıyev və Ayşən Tağıyev Hüseynin həyat yoldaşıyam. Mənim yoldaşım hərbiçi Mahmud Taş Çavuşaydı. 651-ci kəsdən getmişdi. Müharibə ilk gündən orada iştirak edirdi. İndi bizim də istəyimiz odur ki, necə ki mənim yoldaşım torpaq uğrunda getdi, şəhid oldu. İndi də dövlət də bizə biraz yer versin, şəhidlərimizi 2-ci şəhidlər xiyabanına dəfn edək. Bizim narazılığımız ondan ibarətdir ki, indiki harada dəfn ediblər, biz orayla narazıyıq. Ora yer deyil, biz oranı istəmirik. Bu vətən uğrunda şəhid olan insanlara istəyirik dəyər verilsin və orada dəfn edilsin. Yasamal rayonun ilk şəhididir. Mənim də istəyim ondan ibarətdir ki, bu Yasamal rayonun, qeydiyyatda da Yasamal rayonu olduğu üçün və mən də istəyirəm ki, 2-ci şəhidə fəbana dəfn edilsin. Bu Yasamal rayonun 1-ci şəhididir. Mən istəyirəm ki, balam gedəndə necə ki gedirlər, ziyarət edirlər 2-ci şəhidə fəbanı, o harada dəfn olub oranı heç kim gedib ziyarət eləmir. Mən də istəyirəm ki, mənim yoldaşım, yoldaşıma gedəndə tək mən gül qoymuyum. Necə ki, hər kəs gedir şəhidlər xiyabana, gül hamıya qoyur, elə bir gül ona qoyun da bir gül də mənim yoldaşıma qoyulsun. Mənim istəyirəm bundan ibarətdir. Mən istəyirəm ki, evladım 9 aylıqdır, səhərsi günü evladım atasının üstünə gedəndə deməsin ki, niyə mənə atamı bura dəfn eləyiblər. O şəhidləri orada dəfn ediblər. Şəhidlər seçilməli deyirlər. Necə Yasamal rayonun şəhididir, Yasamal rayonda dəfn etməli idilər. 2-ci şəhidlər xiyabanda dəfn eləməli idilər. Başqa istəyim yoxdur. Qaradağ hara, 2-ci şəhidlər xiyabanı hara. Bizim tək istəyimiz odur. Biz dövlətdən narazı deyilik. Xeyr, biz dövlətə qarşı deyilik. Bəzi verilişdə görsədirlər ki, biz dövlətə qarşıyıq. Mən burada bildirmək istəyirəm ki, biz dövlətə qarşı deyilik. Sadəcə olaraq bizim prezidentimiz bunu bilmir deyə elə bilirlər ki, biz prezidentə qarşı gedirik. Bizim prezidentimiz bilsə, Mehriban xanım bilsə, yəni ki, mən belə düşünürəm ki, bizim şikayətimizə baxarlar. Şəhid tək bizim şəhidimiz deyil. Şəhid hər kəsə şəhididir. Mən İslamov Elçin, şəhid Elvinin atasıyam. Bizim bura yığışmağımızın bir səbəbi var. Şəhidlərimizin onlara layiq olmayan yerdən çıxardılıb, özlərinin halal yeri olan 2-ci şəhidlər xiyabanında dəfn olmaq üçündür. Buna qanun da icazə verir, hər bir şeydə də onların haqqıdır. Onlar gedib 1000 kvadrat metrlərlər, torpaqları azad etdilər, amma gəldilər, özlərinə 2 kvadrat yeri qıymadılar. Aparıb onları Qaradağın çuxurunda dəfn elədilər. Yəni, o şəhidə layiq olan yer döyür. Şəhid yüksəkli bir yerdə dəfn olunlar. Şəhid, hatta dillərində şəhid deyirlər. Amma aparıb onları çuxurda dəfn elədilər. Baxsınlar erməni kanallarına. Şəhidlərini təpənin üstündə dəfn edirlər. Baxsınlar, utansınlar.
Dünən bizi dəvət ediblər çəkilişə. ABA kanalıdır, bilmem nə kanalıdır. 5 şəhid ailəsini də dəvət ediblər. Oturmuşum. O şəhid ailələrindən 3 nəfəri siftədən deyir ki, biz uşaqlarımızın buradan çıxardılmasına tərəddüd edirik. Bilmirik, çıxardaq, çıxardmayaq. Çoxlu harda olsa oraya yönələcəklər. Onların üçündən də müsahibə alıb, Həlbə xanımla məndən də müsahibə alıb, biz sözümüzü açıq şəkildə ifadə elədiyimizə görə bizim çəkilişimizi vermədilər. Biz yoxdur. Çəkiliş var, biz yoxuq amma. Əgər jurnalistsənsə, sən bir tərəfli buna yanaşmalısın. Sənin qərəzin nədir? Nədir burada qərəz? Bizi ələ salmışsın ora çağırmaqda, yoxsa nədir bu? Biz də şəhid ailəsiyik, biz də şəhid atasıyam, şəhid anasıdır. Bizim qabağımıza, mən heç istəməzdim bunu danışım, işıqlandırım. Jurnalistin mənə verdiyi suala bax. Dini cəhətdən bu bir balaca düz gəlmir. Biz şəriət dövlətində yaşamırıq. Biz hüquq, Azərbaycan suveren hüquq dövlətində yaşayırıq. Biz şəriət dövlətində yaşasaydıq, burada oğulların qolu biləyindən kəsilməliyik. Cinayətkarlar dar ağacının asılmalıyıq. Biz hüquqi dövlətiyik. Biz tələbimizi hüquq vasitəsilə onlardan tələb edirik. Bizim qabağımıza şəriət qoyurlar. O üsul qalmadı ki, onu əl atmasınlar. Jurnalist də başımıza boynu gətirir. Biz dərdimizi kimə deyik? Prezidentə qədər biz teleqram yazmışıq. O qədər süni sətlər yaradıblar ki, az qalıb ki, bizdən, JEK-dən də gedib sıfıraf qalmağımızı istəyirlər. Bu qədər haqsızlıq olar. Mənim oğlum Yasamal rayonundan hərbi xidmətə gedir, döyüşə gedir. Uşağı da gətirəndə mənim qapım döyüldü. Yasamal rayonu. Bir sual vermişsəm, əgər bu uşaq Yasamaldan gedibsə, Yasamala gətirilibsə, bu harda dəfn olunmalıdır? Qaradağda. Yasamal rayonunda dəfn olunmalıdır. Elə döyür. Mən uşağımın sənədlərini preşükürdən gedib orada müəyyən sənədlər vardı ki, onu dövlət səviyyəsində hərbi hissələr özü həll eləməli idi. Yəni, onun ölüm kağızıdır, bildirişdir, nədir, bunları onlar təşkil edib gətirməlidir. O yerə gətirib çıxartdılar ki, mən özüm gedməli oldum ora. Ki, bu nə daxı bu? Mən gündə bir şəhid verməmişəm ki, bilim ki, neyi harada həll eləmək lazımdır. Bu bir dəfə mənim başıma gəldi. Hamımızın başına birinci dəfə gəldi. Gedib orada sənədləri götürəndə, götürdüyüm sənədlərin arasında baxıram ki, uşağın sənədlərinin üstündə harada ki, o bildiriş üçün kağızı aldım, orada yazılıb. İslamov Elvin Elçin oğlu, Bakı şəhəri, Yasamal rayonu. Buradan əskərliyə gedib, gizir vəzifəsi verilib. Şəhadətə yetib, noyabrın 9-u Füzuli rayonunda. Dəfn olunsun, Bakı şəhəri, Yasamal rayonu, 2 nömrəli şəhidlər xiyabanı. Mən bunu gözümlə oradan oxuyuram. İndi həmin sənədi onlara deyirəm, orada var, deyirlər, o sənəd keçərlidir. Yaxşı, mən hansı sənədi gətirməliyəm? Şəhidin özündən artıq nə sənədim ola bilər mənim? Mən gətirmişəm də şəhidini, dəfn edim də bunu yedirlər. Bunlar bizim dərdimizin üstə bir dərd də qoyurlar. Başa düşün, bizim üçün asad dövr uşaqlarımızı indi sabah gedib oradan qazıyaq, onu çıxardaq, onların, nə deyim sənə, yaramız təzə köz bağlıydı, biz o közü yenidən qopardıq. Onu da süz vadar edirsiniz bizi. Bizim günahımız nədir axı? Bizim günahımız odur ki, oğlanlarımızı verdik. Bizim mükafatımız odur ki, küçək bu küçələrdə sülənək, hərə bir söz desin, müxalifət desin bizə, xalq düşməni desin bizə, hər söz desinlər bizə. 11 nəfər Yasamal rayonundan şəhidimiz var orada. Qalan da Səbail rayonu, Qaradağ rayonu, yəni o, bilmirəm onları. 11 şəhid ailəsinin 11-nin də yekdilliklə bir sözü var. Uşaqlarımızı dövlətin onlar üçün qərar verdiyi yerdə dəfn olunması. Dövlətin də qərar verdiyi yer 2-ci şəhidlər xiyabanıdır. Biz Yasamal sakinləri, Qaradağ sakini döyürük. Səbai sakini döyürük. Mehtabat sakini döyürük. Bəhanə gətirirlər ki, orada zabitlər dəfn olunmalıdır, əskərlərə və belə filan. Gedək ora, sayım sənin üçün, 20 dənə əskər mən saymışam orada. Şəhidimiz var, yeməsdən şəhid. Belə götürəndə şəhid-şəhiddir, ona deməkdir. Torpağın altında hamısı olar qardaşdır, canlı. Hamısı canlı. Yəni bu biganəlik, yad münasibət niyə lazımdır?
Biz ne inemeliyiz? Biz yol göstersinler bize, biz de diyelim ki, ha, bu yoldan gidelim. Yani bizim derdimiz budur. Bu her gün yığışıp eyni sözü tekrar etmek, eyni sözü tekrar etmek bu kadar bir canlı olmaz axı. Biz de insanız. Olsun onun için. Öyle bir bu hava yaratmıştık o verilişe bakanlar. Sanki biz oraya devletin verdiği ihanet için çıkmışız. Devlet 300 manattan 500 manata kaldırdı. Biz pul için çıkmışız oraya. Sayını böyle düzleyebilmedi. 35 şehit götürdü Qaradağ rayonunda Yasama rayonunun şehitlerine kattı. Ve sözü bilmedi orada ne reportaj verdi. Zeng eləmişəm akşam ki jurnalist hanım, Sevinç hanım. Yani zərb məxlumsan sen. Kadınsan. Bu ne verilişte hazırladın? Bəs bizim sözümüzü niye göstereyim? Bu jurnalistikanın qayda qanunları var. Profesyonallığı var. Birinci yumuşak hissəsini verir. Sonra sert hissəsini verir. Biz orada ne sert danışmışıq ki? Ne eləmişik? Dövlətə nəsə yad bir söz demişik. Dövlətin əleyhinə orada nəsə bir söz demişik. Haqqımızı tələb eləmişik. Eyni haqqı da onlar tələb eləyirdi. Ama onların tələbi başqa cür idi. Söz kötü söz, biz de məcburi uşaqlarımızı çıxardacaq. Biz yine həmrəydi de bunlar da. Yaxşı sən olardı qoy qalsın da orada. Niye çıxardır? Sadece o insanlar özlerini bəzi adamların yanında pis adam eləmək istəmir. Evi yoxdur, qoy biz pis adam olaq. Da bundan da açıq söz nədir? Mən Nəcəbova Flora, şəhid Nəcəbov Yusufun anasıyam. Bizim burada bildiyimiz kimi problemimiz şəhidlərimizin Yasamal rayonunda yaşadığı qeydiyyatda olduğu kimi Yasamal rayonunda deyil də Qaradağ rayonunda bastırıldığına görə şikayətimizi prezidentə çatdırmaq istəyirik ki, bizim səsimizə səs versin. Biz istəyirik ki, bizim də şəhidlərimizin anım günü olanda, bayramları olanda hansısa bir məktəblər, hansısa bir iş qurumu, iş adamları gəlib uşaqları ziyarət edəndə bizim də uşaqlarımız orada alınsın. Aparıb bizim uşaqları Qaradağ rayonunda dəfn ediblər. Biz dünənki sujetdə, mən bax, dərənin içində dəfn edirəm. Mən dünənki sujetdə baxdım, bir-bir onların kəlmələrini özlərinə də demişik ki, yəni orada deyilir 33 şəhid var. Yasamal rayonunun 33 şəhidi var. 33 şəhiddən deyilənə görə bir qismi, say deyilmir, deyilir bir qismi Yasamal qeydiyyatı olduğuna görə, bir qismi Yasamal 2-ci fəxri xiyabanda bastırılıb, qeyri qalan qismlər, onların dediyinə görə ata-baba yurtlarında bastırılıb, yəni anasının atası razılığı ilə dədə-baba yurtlarında bastırılıb, yəni Qaradağda bastırılıb deyilmir, dədə-baba yurtlarında bastırılıb deyilir. Əgər mənim dədə-baba yurdum Qaradağdırsa, mənim uşağımı niyə görə aparıb orada bastırıblar, bunu demək istəyirəm. Yəni mən demək istəyirəm ki, mənim qeydiyyatım Yasamalda, mənim uşağımın nənəsinin, babasının qeydiyyatı belə Yasamalda, mənim uşağım gələn günü, şəhid olub gələn günü mənim özümə sual veriblər ki, uşağı şəhidlər xiyabanında dəfn edək, yoxsa özümüz başqa bir, yəni babasının, nənəsinin yanında dəfn edəcəksiniz. Mən demişəm ki, əgər mənim uşağım şəhiddirsə, qoyun elə şəhid kimi də uşağım şəhidlər xiyabanında bastırılsın, hər dəfə də anılsın. Bugün biz valideynlər varıq, sabah yoxuq. Mən əgər bilsəyirəm ki, mənim uşağımı şəhidlər xiyabanında deyil, Qaradağ rayonunda bastırılacaqsa, mən onda etiraz eləyərdim. Bizə sual verirlər ki, ora aparıb bastıranda 2-3 gündən sonra ağlığı zarda edir. Mən də başa düşürüm. Onda mən də onlara sual verirəm ki, hansısa ananın, hansısa atanın evladı qutunun içində, təsəvvür edin ki, mənim oğlum bir ilin əskəridir. 8 ay pandemiyə görə mən uşağımın üzünü görməmişəm. Hansısa bir atanın, ananın uşağı qutunun içində bir ildən sonra gözləyirsən yolunu ki, əsker qutarıb gələcək. Qutunun içində şəhid kimi gəlirsə, yenə mən uşağımla fəxr edirəm. Onda mən onlara sual verirəm ki, sizin üstünüzə o uşaqlar hələ gəlsəydi, ana-ata olaraq, sizin ağlınız harada olardı. Mənim yoldaşımın ağlı hələ də üstündə deyil. Yəni, biz bilməmişik ki, kimi hara aparıb dəfn edirlər, hara qoyurlar, şəhidlər xiyabanı deyiblər də, aparıb Qaradağda dəfn edirlər. Bizim bir nə istəyimiz var ki, prezidentimiz bizim səsimizə səs versin. Burada oturub İş görənlər bizim səsimizə səs vermirlər. Bugün sabah, bugün sabah, bir həftə, iki həftə biz gözləyə-gözləyə qalmışıq. Bizə heç bir söz demirlər. Biz ancaq prezidentimizdən kömək istəyirik ki, bu işdə bizə kömək eləsin. Mehriban xanımdan müraciət edirik ki, bizə bu işdə kömək eləsin. Çox-çox xahiş edirik ki, bizim də uşaqlarımızı
Qaradağ rayonunun qəbristanlığından çıxardılsın. 2-ci fəxri xiyabanda dəfn edilsin. Bizim bu 11 nəfər şəhidin bura cəm olmağın məqsədi odur ki, çox xahiş edirik cənab prezidentə bizim səsimizi çatdırın ki, o 11 nəfər şəhidimizi köçürsünlər şəhidlər xiyabanına. Biz də ikinci şəhidlər xiyabanı. Biz də belə aksiyalar keçməkdən canımız boğazımıza yığılıb. Kimə dərdimizi deyək, kimə müraciət edirik, biz bilmirik. Ancaq bizim işimizi, məsələmizi həll edirsə, cənab prezidentə ümidimiz var ki, o kişinin oğlu bizim şəhidlərimizi çıxatsın o zibirlikdən. Onlar hansı ki, Qarabağda hər bir uşaq hektarla yer alır. Amma hələsində 2 metr yer qıymırlar. Məsləhət bilmirlər ki, şəhidlər xiyabanında dəfn edilsinlər. Bu nətər şəhidə qiymət verirlər? Bu nətər qiymət verilir ki, aparırlar cavan-cavan uşaqları, yığırlar zibirlik, 17 nəfərdən ibarət şəhidlər xiyabanı olur. Bir dənə yalandan lövhə hazırlayıb qoyurlar ora ki, belə eləyirik, elə istəmirik də. Biz boğazımız çıxıb, dilimiz çıxıb ağzımızdan ki, bizim şəhidləri xahiş edirik prezidentdən, artıq dərəcədə, belə laf yalvarırıq. Bizim şəhidləri o zibirlikdən çıxasınlar, layiqli yerə dəfn eləsinlər. Şəhidlər xiyabanı zibirlikdə. Mən Hacıbı Feyruzunun atası Bəhruz. Mən də bu damahat dediyi kimi, mən də xahiş edirəm ki, bizim şəhidlərimiz lazım olan, layiq olan yerlərinə köçsünlər. Mən də xahiş edirəm cənab prezidentimizdən ki, bu işlərə biz haray versin, biz səs versin bizə. Biz ancaq prezidentimizə ümidik ki, bu Mehriban xanıma ki, bizim səsimizə səs versin. Bizim bu 11 şəhidimizi layiq olan yerə dəfn etsinlər. Xahişimizi, minnətdarlığımızı bildiririk.